Şəkidə bir qəsəbədə yaşayan 58 nəfər zəhərlənib. Unikal xəbər verir ki, məcburi köçkünlərin məskunlaşdığı Yeni Çərəbixan qəsəbəsində 58 nəfər sakin qusma, qızdırma və ishal əlamətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına müraciət ediblər. Müraciət edən şəxslərə mənşəyi infeksion hesab edilən gastroenterit diaqnozu qoyulub, onlara ilkin müdaxilə edilib və evə buraxılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, sudan müvafiq nümunələr götürülüb və ekspertiza təyin edilib. Hazırda faktla bağlı araşdırma aparılır.